Dayva, nədir problem? Problemimiz budur ki, 2004-cü ildə bələdiyyə sənədi ilə bu ərazini almışıq. Həmin vaxtı bu ərazilər balota və qamışlıq idi. 100 mindən çox xərç çəkib hal-hazırda buranı biz doldurmuşuq, yararlı vəziyyətə gətirmişik. Və burada maşınlarımızın dayanması şərait yaradır. 15-20 nəfər bürocu və işçilər bu ərazidə işləyir və fəaliyyət göstərirlər. Gördüyünüz bu arxa tərəfdə isə bizim üst fikrimiz var idi. İkisini dağıdıblar, biri isə qalır. Orada sürücülərimizin oturması, işçilərimizin iş görməsi və texniki avadanlıqlarını saxlanması üçün şərait yaratmışdır. Və bu, gördüyünüz bu zabordan 30 metr o tərəfə isə orada bizim ərazi idi. Metropolitenin döfə ərazisi bu əraziyə düşdüyünə görə 30 metr ərazimizi aldılar və heç bir kompensasiya vermədilər. Və biz razılaşdıq ki, eyb yox, dövlətdir, dövlət layihəsidir, biz bunu qəbul etməliyik. Qalan bu ərazimizdə isə qalıb məskunləşib işlərimizi davam edirdik. Biz sahibkarıq, sahibkarlıq fəaliyyətlə məşğuluq. İndi isə bu ərazidən də bizi uzaqlaşdırırlar. Bir ay bundan öncə gəlib dağıtdılar, indi buradan da ümumiyyətlə çıxmamızı tələb edirlər. Metropolitenin avtomobil məlumatlı şəxs bildirir ki, burada bizim öz obyektlərimiz olacaq. İcra hakimiyyətinin işçilərini gətirib polislərlə birgə güc vasitəsilə bizi buradan çıxarmaq istəyir. Hər hansı bir məhkəmə qərarı var mı? Onların heç bir məhkəmə qərarı yoxdur. Öz çertyorlarını gətirib təqdim etdilər. Gördüyünüz o zabordan 3 metr o tərəfdə görsənir onların işlərinin görülməsi üçün əraziləri çertyorlarında. Onlar bizə heç bir bələdiyyə qərarı tətbiq etmədən güc vasitəsilə bizi uzaqlaşdırdı. Bizim bələdiyyə qərarımız var. Bələdiyyə qərarı 240 min manat ödəniş qəbzi. Bələdiyyə qərarı alqı saxtı aktı. Ərazinin cizgisi görsənir. Bu isə tikinti üçün 2004-cü ildə bələdiyyənin verdiyi qərar. Hansı ki, bələdiyyənin 2007-ci ilə qədər tikinti üçün yer ayırmağa və satmağa səlahiyyəti var idi. Satmaq üçün qəbzlərində göstərdim sizə, həmin torpağın sənədlərinin qəbzi də budur, ödəniş qəbzi. İndi isə bizi güclə buradan çıxarırlar, heç bir təzminat vermirlər. Və bildirirlər ki, siz buradan çıxmalısınız. Burada icra hakimiyyəti ilə metropoliten birgə özləri obyektlər tikəcəklər. Siz burada olmamalısınız. Bax icraçılar kimdir? Bax orada bir top adam dayanır. Gördüyünüz top adamlar polislərdir. Orada avtomobil müəllim var. Hansı avtomobil? Avtomobil müəllim odur. Qarşı tərəfdə dayanıb budur, əli cibində. Bu avtomobil müəllim odur. Onun yanında isə İlqar müəllim. Avtomobil. Avtomobil müəllim metropolitendə infrastruktural layihəsinin icra edici bir şəxsidir, rəhbəridir. Yanında isə İlqar müəllim icra hakimiyyətinin müavini. Heç bir belə qərarı tətbiq etmədən polisləri cəlb edirlər bura. Polislərin bura xidmət yeri deyil. Məhkəmə qərarı yox ki, məhkəmə icraçılarla gəlib burada məhkəmə qərarını icra edib bizi buradan çıxarsınlar. Keçinlər versinlər vəsi, biz 300 min xərç çəkmişik. Mənim hal-hazırda maşınımda kredit sənədlərim var. 30 min bir banka kreditim var, 8 min bir banka kreditim var. Evimi satmışam, 2 maşınımı satmışam ki, burada iş yeri yaradam, 50-60 nəfər işçilər burada işləsinlər. Hal-hazırda 15 nəfər işçi işləyir, 15 sürücü var, maşınlarımız dayanır. Onlar bu işlə məşğullar. Buna da imkan vermirlər. Hansı ki, biz gələcəkdə görə biləcəyimiz işi imkan vermirlər. Hətta bugünkü gördüyümüz işə də imkan vermirlər ki, artıq siz boğazıyın. Biz ona bildirmişik. Prezidentin sərəncamı var. Sahibkarlara dəstək olun. Sahibkarlara barmaq uzatmayın. Bizi yenə sahibkar olaraq gəlib çıxırlar, incidirlər. İkinci sahibkar da o şəxsdir. O ardın aşağıda mənim ərazimdən sonrakı torpaq sahəsi də o kişinin sahəsidir. Bəs siz niyə çıxarın? Mən bu üzümü cənab, mən istəyirəm ki, media çatdırsa, haqsızlığı, cənab prezidentə müraciət edin. Mən 1 milyon, 1 milyon vəsait ora pul tökmüşəm. 300 min o yerə vermişik, 300 min də bura veririk. Biz vəsaitimizi kimdən alaq? Sahibkarlığın inkişafı budur, deyək elika yığma. Mən o ildik elikamı bu yerə məhz pul verib yığıram da. Başqa bir şeyə yığmıram. Sizə hər hansı bir məhkəmə qərarı göstərilir mi? Heç bir məhkəmə qərarından söhbət gedə bilməz. Hətta heç qəbul eləmir, deyir ki, siz verin. Biz niyə verməliyik? Biz verib. İddiaçı onlar da bizə deyirlər məhkəməyə verin. Hansı ki, bizi zəif görür, dövlət gücünü istifadə edib bizi buradan çıxarmaq. Ayrı-ayrı vətəndaşlardan biri deyir. Cənab prezident, səsimizi eşidin. Burada gördüyünüz şəxslər artıq siz qalırlar. İndi rayon rəhbərliyi gəlib. Bütün yığıblar adiyyatı olmayan qurumları bura, metronun işçilərini yığıblar. Metronun işçiləri iş vaxtı burada niyə gəzir? Gəsin işimdən olsun da. Yığan şəxslər də avtomobil müəllim. Mən bir şey deyim, bir. Avtomobil müəllim kim idi? Kanal 13-cü mətbuatdan və yaxud icra nümayəndəsini daşımaq istəyən var mı? Ölkə başçısının fikirləri var ki, hər bir məmur mətbuata çıxılmalıdır. Fikir bildirmək istəyirsinizmi? Mən deyim, bir şey kimi, mən bu insanların qohumuyum. Buranı alıblar, bələdiyyənin qərarı var. Bu qərarla heç kim gəlib burada heç nə eləyə bilməz. Sənədlər təqdim olunubdur çıxarış alınması üçün. Elə bu mərhələdə gəlib düşürlər adamların əlində bələdiyyə qərarları olurlar. Zor gücünə. Baxın, polis maşınlarını orada yığıblar, icra hakimiyyətinin müavini buradadır.
metropolitenin departament rəhbəri burdadır, Axtandır müəllim burdadır. Polisləri görürsünüz, işçi qüvvəsi gətiriblər. Qanunsuz olaraq dağıdırlar. Ölkədə qanun var, özüm vəkiləm mən. Hüquq var. Tanırım. Yəni məqamın məsələni bu formada çözməzlər. Hüququm üstəvsində çözməzlər. Məhkəmə hüquq islahatları gedir ölkədə. Prezidentin sərəncamı var. Sahibkarlığın inkişafından bağlı fərmanlar var. Məhkəmə hüquq islahatından bağlı qərarlar var. Budur mu? Nəticələr budur mu? Qanunsuzdur. Gedin verin məhkəməyə. Çıxardın. Qanunun yolu var da. Əgər bura qanunsuzdursa, buranın sənədləri hüquqa əsaslanmırsa, bu sənədlərlə verin məhkəməyə bu insanları, qanunlu yolla çıxar. Hökumət kompensasiya düşər, qanunlu qaydada. Kompensasiyalarlar. Yox, düşməzlər. Sənədlər düzgün deyil. Ya hansısa formada var, onda insanlar çıxıb gedir də. Zor müstəvisində məsələləri həll eləmək düzgün deyil. Bu ölkədə prezidentin yeritdiyi siyasətə də uyğun deyil. Həyata bəyan elindən iqtisadi islahatlara da ziyandır. Sahibkarlığın inkişafına da ziyandır. Eyni tendensiyada gələsən polislə dağıdasan, aparasan, yığasan maşınları. Nədir bu? Ölkədə hüququn aliliyi var. Özü də bunları eləyən adi adamlar deyil. Metropolitenin departament rəhbəri. Binə qədər cinayət mətnin nümayəndələr gəlir. Polisi yığıb gəliblər. Olmaz axı belə. Mən müraciət edirəm. Əgər bu ölkədə hüquqi dövlət varsa, məhkəmə sistemi varsa, bu məsələləri məhkəmə müstəvisində həll eləsin. Nədir bu sahibkarların başını oynasın? Hər hansı bir icrası gətirilibmi? Hər hansı bir icrası gətirilibmi? İcraçılar polis yoxdur. Yəni icraçı onda gəlir ki, iş və onlar verilir məhkəməyə verir ki, bu insanlar buranı qanunsuz tutublar. Sənədləri belə deyək də zəruri hüquq səviyyədə deyil. Məhkəmə qərar çıxardı, məhkəmə icraçıları gəlib çıxmalıdır. Əgər məhkəmə icraçılarının gücü çatmırsa, əlavə polis qüvvəsi tətbiq eləməlidir. İndiki halda məhkəmə qərarı yoxdur. Heç məhkəməyə müraciət yoxdur. Deyirlər şey birdən tət keçir, nə keçir, heç nə yox. Heç bir sənəd göstərmirlər. Buranın o metropolitenin belə də mühafizə zolağı olmaqından bağlı heç nə yoxdur. Sadəcə 20 insanları gəlib bu cür hərəkət edir. Mən müraciət edirəm hüquq mühafizə orqanlarına, ali rəhbərliyə, Azərbaycan Respublikasının prezidentinə, yəni bütün yəni bu işlərə cavabdeh olan şəxslərə, belə deyək də, insanların hüquqlarını qorumağa borçlu olan insanlara yığışdırmaq lazımdır bu ansız. Bu öz başınaqlıları aradan qaldırmaq lazımdır. Kanal 13 internet televiziyasından da canlı yayımda. Hər hansı bir məhkəmə qərarınız niyə yoxdur sizin? Niyə insanların sahibkarları qanunsuz olaraq çıxardırsınız? Hüquq mühafizə orqanları dəvət edib burada insident yaradırsınız. Niyə heç hər hansı bir məhkəməyə müraciət eləməmisiniz və yaxud icraçı yoxdur ərazidə? Kim göndərib sizi bura? Niyə özünüz təqdim eləmirsiniz? Mən saxlaya bilmərəm. Polisi çəkmirəm. Yox, mən polisi çəkmirəm, amma neyim hadisə yeridir. Mən sizin fəaliyyətinizə mane olmuram.